Dünən düşmən təxribatı nəticəsində şəhid olan General Polad Həşimov hər kəsi qəhərə bürüdü. Şairə, aparıcı, nazilə səfərli də bu hadisəyə biganə yanaşmayıb. Şəhid anasına baş çəkib. Big Az xəbər verir ki, nazilə Instagram hesabında Polad Həşimovun anası Səmayə Həşimova ilə fotosunu paylaşıb. O, fotonu paylaşaraq, bu gecə yuxum ərşə çəkildi. Evin içində havalı kimi var gəl etdim. Çox çalışdım, yata bilmədim ki, bilmədim. Durdum, gəldim Sumqayıta, şəhidin qapısına. Saat 4:34 idi, ışıqlar sönmüşdü. Qalxdım evə qapını döyməyə, cəsarət etmədim. Sakit düşdüm həyətə, bayraq asılmış eyvana xeyli tamaşa etdim. Bir evə baxdım, bir də evdən çıxan qəhrəmana. Müqayisə ediləsi deyil, birdən pəncərəni ışığı yandı. Dərhal qalxdım yuxarı və başına qara yaylıq bağlanmış general anasının ayaqlarına döşəndim. Allah səbir versin, ay ana, oğlun şəhid oldu və bütün Azərbaycanı sənə borclu etdi. Borcumuzu qanımızla ödəməliyik. Allah rəhmət eləsin, cənab general. Siz yeganə general oldunuz ki, əskərlə bərabər öndə döyüşüb şəhidlik zirvəsinə ucaldınız. Şəhidlər ölməz, vətən bölünməz. Belə kişiləri tarix 1000 ildə bir yetirər. Şəkili ona görə çəkdirdim ki, böyükdürüb evdə divardan asacam. Hər ana general şəhid vermir. Baxıb fəxr edəcəm, ibrət alacam. Bütün şəhid analarının qarşısında baş əyirəm sözlərini yazıb.